Salam əziz xalqım və Yeni İctimai Nəzarət Şurasının rəhbəri Ramil müəllim. E, Bildirirəm ki, bu günlər biz Göyçay Yeni İctimai Nəzarət Şurası olaraq, bəli, bizə daxil olan müraciət əsasında biz e, Potu kəndində yaşayan Ternobol e, əlili, 1-ci qrup əlili əlasqər of Adil Hüseynovun yəni müraciəti ilə bura gəldik Podun kəndinə. Bildirirəm ki, bizim Adil bəyimizin gördüyünüz kimi səhhətində çox böyük problem var. 1-ci qrup Çernobil əlidir. Artıq 12 ildir ki, o bu mexaniki kolesskadan istifadə edir. Və bildirirəm ki, onun müraciətinin bizə ə, məqsədi belə oldu ki, o ə, artıq onun ə, problemində sağlamında çox ağır fəsatlar yaranıbdır. Yəni qollar tam işləmir artıq demək olar ki, mexaniki e, arabadan istifadə etmək üçün bilirsiniz ki, qolda güc lazımdır. E, onun qarnı boşluğunda böyük bir qrija var, yəni həkimlər dediyinə görə böyük bir yırtıq var qarnında. Ona görə də onun hərəkəti çox çətindir. Ona müraciət edib bizə e, e, ona elektron arabasının verilməsi ilə əlaqədardır. Yəni elektron araba olduqda o ondan daha rahat istifadə edə bilər. Və qeyd etdim ki, o bir neçə ay bundan öncə Sosial Müdafiə Nazirliyinə müraciət edibdir. Lakin hələ də indiyə qədər bu barədə heç bir tədbir görülmür. Ona görə də biz o bizim yeni İctimai Şurasının Göçə Təşkilatına müraciət edərək xahiş etdik ki, bu işdə mənə dəstək olun. Biz də birbaşa da həmişə şəhid ailəmizin, qara qazamızın, veteranlarımızın əllərimizin yanındayıq çünki cənab prezidentimizin çağırışı ilə bizim yeni ictimai dəstəyi yaradılıbdır hörmətli Ramzan tərəfindən bütün respublika hər yerdə fəaliyyət göstərəcəyik məqsədimiz xalqımıza dövlətçiliyimizə və prezidentimizə xidmət göstərməkdir. Bəli, bu gün də biz burada gəldik. İnşallah ki, addətli qurumlar bu işdən məşğul olarlar. Sosial müdafiə naziri bu işdən məşğul olar və biz də bu tədbir artıq başa çatdıqdan sonra, o, əlillər arabası ilə təmin olunduqdan sonra bu barədə biz çəkiliş aparıb bir daha təqdimat edəcəyik. Mən əvvəlcədən bütün addət orqanlara ə e, xahiş edirəm ki bu işdə ciddi tədbir görsünlər və biz də e, təşkilat olaraq, yeni iqtisadiyyat təşkilatı olaraq həmişə bu işlərin arxınca gedəcəyik. Hər kəsə minnətdarlığımı bildirirəm e, və e, qoy Adil qardaşımız da öz xahişini etsin bizim hörmətli sədrimiz Ramil müəllimdən. Hörmətli Ramil müəllim, mən bu günkü gündə dediyiniz kimi Çernobil elliyəm. 10 ildir, 12 ildir araba ilə hərəkət eləyirəm. 3 dəfə dövlətdən araba almışam. Bütüncü gündə bu elektron əl arabasına mən çox böyük həqiqətən ehtiyacım var. Ona görə ki, məndə qüsurlar həddindən artıqdır. Ha indi bunu həkimlər özürlər, də özləri biləndə var. Lazım olacaq yenə gəlsinlər, baxsınlar, necə Bə lazımsa. Yəni o arabadan çox böyük ehtiyacım var. Xahiş edirəm sizdən mə bu vaxt